Salam əziz kanal izləyicilərimiz. Bugün yeni bir mənzilimiz çıxıb satışa. Mənzil yerləşir Xırdalan şəhərində, İcra Hakimiyyətinə yaxın ərazidə. Hal-hazırda mənzilin qonaq otağındayım. Mənzil 6 mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşir. Binada su, işıq, qaz, internet sistemi var və hal-hazırda fəaliyyət göstərir. Bina tam yaşayışlı binadır. Bura mənzilin qonaq otağıdır. Mənzilimizin ümumi sahəsi 63 kvadrat metrdir. Bir otaqdan 2 otağa düzəlmədir. Qonaq otağından belə eyvana çıxışdır. Gördüyünüz kimi şöçüklər qoyulub. Qonaq otağından belə yataq otağına girişdir. Belə geniş pəncərəsi var. Mənzilimiz çox işıqlı mənzildir. Mənzil şəxsi istifadə üçün təmir olunmuş mənzildir. Çox səliqəli təmir olunub. Keçək mənzilin mətbəxinə. Bura mənzilimizin mətbəxidir. Burada belə bir balaca pəncərə açılır. Keçək mənzilin sanitar qovşağına. Bura mənzilimizin sanitar qovşağıdır. Aksesuarlar alınmayıb. Alan şəxs öz zövqünə görə alıb aksesuarları yerləşdirəcək. Mənzilimizin belə geniş dəhlizi var. Gördüyünüz kimi belə geniş dəhliz var. Yəni burada qardirob yığmaq üçün yetərincə yer var. Bir daha qeyd edirəm, mənzil 6 mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşir, ümumi sahəsi 63 kvadrat metrdir. Videomuza baxıb kanala abunə olmağı və bəyənməyi unutmayın. Əgər sizin də əlinizdə satlası evləriniz varsa bizə müraciət edə bilərsiniz. Bu mənzildən başqa əlimdə fərqli mərtəbələrdə, fərqli kvadratlarda mənzillərim var. Maraqlananlar zəng edə bilərlər. Öncədən təşəkkürümü bildirirəm.